Yunan demokratiyasına ölümcül zərbə vuran Peloponnes müharibəsi haqqında bu kiçik yazıda ətraflı danışmaq, nə də Fukudidin Peloponnes müharibəsi kitabı haqqında geniş məlumat vermək təəssüf ki, mümkün deyil. Həm oxucuların bu kitabı oxuması ümidiylə, həm də Periklin qəbrüstü nitkinin kontekstini bir qədər aydınlaşdırmaq məqsədi ilə sadəcə qısa icmanla kifayətlənirik. Eramızdan əvvəl 5-ci əsrin ortalarında qədim Yunanistanda sülh və sabitlik, iqtisadi və siyasi tərəqqi hökm sürürdü. Yunanlar İran imperiyasının işğalını dəf etmişdi. Misir və Finikiya kimi qonşularından fərqli olaraq öz istiqlaliyyətlərini qoruya bilmişdi. Öz dövrü üçün az qala bütün məlum dünyanı əhatə edən İran imperiyasını məğlub edən kiçik Yunanlar qələbədən məst olmuşdu. Aristotel bu dövrü haqqında ikrahla yazırdı. İranlılar üzərində qələbədən sonra Yunanlar necə pozulmuşdusa, Afinada az qala hər kəs fleytada ustaca ifa edə bilirdi. İndi də Afina başda olmaqla demokratiyalar, Delos ittifaqı, digər tərəfdə isə Sparta və Karinf başda olmaqla oliqarxiyalar, Peloponnes ittifaqı, Yunan dünyasında nüfuz mübarizəsinə girişmişdi. Məhz belə nikbin, qayğısız və təkəbbürlü günlərin birində Yunan dünyasının periferiyasında baş verən kiçik bir insident nəzarətdən çıxdı. Oliqarxların şuralarında və Afinanın xalq yığıncağında emosiyalar qaynadı. Yunan şəhər dövlətləri miqyasını təsəvvür edə bilməyəcəkləri müharibəyə sürükləndi. Əlbəttə, bu müharibənin nə qədər acınacaqlı nəticələr doğuracağını görənlər də var idi. Sparta hərbəçilə Peloponnes ittifaqını, Periklisə Afinalıları emosiyaların əsiri olmaqdan qurtarmağa çalışırdı. Amma tarixin gedişatı qarşısında fəlakət sanki qaçılmaz idi və qarşıdan gələn bu fəlakət məğlubları da, qalibləri də məhv edəcəkdi. Fukididin Peloponnes müharibəsi məhz bu gözlənilməyən fəlakətin tarixçəsi kimi bizi 25 əsr sonra da insan təkəbbürü və axmaqlığına qarşı ayıq sayıq olmağa çağırır. Burada oxuyacağınız mətin Periklin qəbrüstü nitqi Fukididin Peloponnes müharibəsi əsərinin ikinci kitabındandır. Perikl bu nitqi Peloponnes müharibəsinin birinci ilinin sonunda, eradan əvvəl 431 və ya 430-cu il, Afinanın müharibədə verdiyi ilk qurbanların dəfn mərasimində səsləndirib. Qəbrüstü nit Afina dövlətinin və Yunan demokratiyasının müdafiəsi üçün söylənsə də, dünya tarixində azadlıq uğrunda söylənilən ən təməl mətnlərdən biri kimi qəbul edilir. Qəbrüstü nit bir növ həm öz dövrünün filosofları, Sokratın, Platonun, Aristotelin, həm də qədim Yunan demokratiyasının müasir tənqidçilərinə cavabdır. Perikl burada rəhbərlik etdiyi şəhər dövlətin demokratik quruluşunu səmimi qəlbdən və böyük həssaslıqla müdafiə edir. Periklin bu çıxışı bir dövlətin necə idarə edilməsi haqqında həm də masterclassdır. Ümumiyyətlə Perikl dünya tarixində siyasi səriştəsinə və bacarıqlarına görə nadir rastlanan siyasətçilərdən biri idi. O, nəinki böyük demokrat, həm də sözün həqiqi mənasında lider idi. Perikl kütlənin qara instinktinə xitab etməz, onun ardınca kör-körana getməzdi. Periklı digər demokratik liderlərlə müqayisə edən müasirləri qeyd edirdi ki, Periklı xalqın gözündə xoş görünmək üçün heç zaman populizmə əl atmazdı. O, xalq yığıncağına gələr, insanların qarşısına çıxıb onları ən acı və kəskin sözlərlə danlayar, tənqid edər, yanlışlarını izah edər, sonra isə doğru qərara səs vermələri üçün onları inandırardı. Bu mənada Periklı sözün yaxşı mənasında həm də bir insan mühəndisi idi. Nə qədər ki, Periklı Afina şəhər dövlətinin başında idi, demokratiya bütün sınaqlardan uzaq çıxırdı. Lakin müharibə dövrünün müvəqqəti çətinlikləri Afinalıların Periklı inamını sarsıtdı. Periklı özü də ölümcül epidemiyanın vaxtsız qurbanı oldu və nəticədə Afinada hakimiyyət, demagog və macəraparast siyasətçilər əlinə keçdi. Onlar isə mətin addımlarla Yunan demokratiyasını fəlakətə sürüklədilər. Bir neçə kəlmə də tərcümə haqqında. Təəssüf ki, Fukudidin Peloponnes müharibəsi Azərbaycan dilinə hələ də tam tərcümə olunmayıb. Lakin Azərbaycan oxucusu Periklin qəbrüstü nitqi ilə müəyyən mənada tanışdır. İlk nəşri 2001-ci ildə işıq üzü görən və Azərbaycanda liberal bir nəslin yetişməsində müstəsna rolu olan Qırmızı kitabda Hikmət Hacızadənin tərtib etdiyi Demokratiya, Gediləsi Uzun Bir Yol antologiyasında Periklin nitqindən qısa fragmentlər verilib. Qədim Yunanlar siyasətlə məşğul olmayan vətəndaşları ictimai qınaq obyektinə çevirirdilər.
Ancaq öz işləriylə məşğul olan vətəndaşlara negativ konnotasiyalı idiot adını verirdilər. Periklodan bir qədər sonra yaşamış Aristotel də ictimai-siyasi münasibətlərdən kənarda yaşayan insanları insan hesab etmirdi. Onlar ya vəhşi heyvan olmalı idilər, ya da Allah. Çünki insan siyasi heyvandır. Siyasətçilərin əməllərinə qiymət vermək qədim Yunan vətəndaşı üçün kifayət etmirdi. O həm də siyasətlə fəal məşğul olmalı idi. Fukididin Peloponnes müharibəsinin Azərbaycan dilinə tam tərcüməsi hələ də gələcəyin vəzifəsi olaraq qalır. Ümid edək ki, bir gün orijinaldan nəfis tərcümədə Fukidid intellektual Azərbaycan oxucusunun da stolüstü kitabına çevriləcək.